Nermin Aşurzade ile günün birinci yarısı başlayır. Hər vaxtınız xeyir olsun. Bugün çox maraqlı bir yer haqqında danışacağıq. Söhbət Suraxanı Gəmi Muzeyindən gedir və oranın direktoru Tural İbrahimov studiyamızda qonaqdır. Siz əgər həmin muzeydə olmuşsunuzsa, yaxşı olar ki, bizimlə öz təəssüratlarınızı paylaşasınız. Telefon nömrəmiz 012 404 1122-dir. Hər hansısa bir təklifiniz olsa və ya gördüyünüz nəsə xoşunuza gəlib, ya gəlməyibsə, buyurun, vaxtı fürsətli bildirə bilərsiniz. Həmçinin WhatsApp nömrəmiz də açıq olacaq ki, yazıb öz fikirlərinizi bura bizə göndərəsiniz. Danışmaq alınmırsa, yaza da bilərsiniz. WhatsApp nömrəmiz 070 412 90 94. Tural, xoş gəlmişsiniz. Necəsiz? Sağ olun, yaxşı olasınız. Bütün ictimai radionun dinləyicilərini salamlayıram. Mən də hər kəs adına sizə təşəkkür edirəm. Çox sağ olun bir daha gəldiyiniz üçün. Suraxanı Gəmi Muzeyi nə vaxt yaradılıb? Suraxanı Gəmi Muzeyi ilk növbədə icazənizlə Suraxanı Gəmisinin qısa tarixçəsi haqqında məlumat verim. Suraxanı Gəmisi ötən əsrin 50-ci illərin sonunda Xəzərə gətirilmiş flagman İnjiner Pustoşkin gəmisinin tipindədir və öz dövrü üçün ən unikal və ən böyük gəmilərdən hesab olunurdu Xəzər dənizində. Məhz bunun üçün Suraxanı Gəmisinin muzeyə çevrilməsi qərarı verilmişdi. Son 10 ildə Suraxanı Gəmisi Azərbaycan Xəzər dəniz gəmiçiliyinin balansında təmizləyici stansiya ismində istismar edilirdi və 2017-ci ildə Suraxanı gəmisinin muzeyə çevrilməsi haqqında qərar qəbul edildi. Bildiyiniz kimi 2016-cı ildə gəmiçiliyin inkişafına dair dövlət proqramı qəbul olunmuşdur və bu proqram çərçivəsində gəmiçilik sahəsinin təbliği, Azərbaycanda qədim gəmiçilik ənənələrinin qorunması və gələcək nəsillərə ötürülməsi kimi punktlarda mövcud idi və ölkə başçısı cənab prezident İlham Əliyevin dəstəyilə Suraxanı gəmisinin muzeyə çevrilməsi haqqında təşəbbüs dəstəkləndi və 2017-ci ildə işlərə start verildi. Ümumilikdə qeyd edim ki, Suraxanı gəmisinin muzeyə çevrilməsi prosesi uzun və kifayət qədər həm mühəndis ideyası tərəfindən, həm gəmi tikintisi tərəfindən mürəkkəb bir layihə idi və Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinin BBB Gəmi Təmiri Zavodu və Xəzər Gəmi Təmiri Zavodlarının 2000-dən artıq yerli gəmi təmircisinin əməyi nəticəsində tanker muzeyi ərsəyə gəlmişdi. Tanker bu gəmidən bir qədər fərqlidir. Xeyr, belə deyək, dünyada gəmi muzeylər var, mövcuddur, kifayət qədər maraqlı. Spesifikalarına görə, yəni gəminin tipinə görə onlar yelkənli gəmilər, hərbi gəmilər kimi fəaliyyət göstərib və indi muzeydir. Amma Suraxanı gəmisi dünyada ilk tanker muzeydir. Nəyə görə ilk tanker muzey? Ümumiyyətcə, tanker maye yüklərin daşınması üçün istifadə olunan gəmidir. Yəni neft, neft məhsulları və s. Və bunlar gəminin daxilində tanklar vasitəsilə daşınır və tankları ekspozisiya zallarına çevirmək çox mürəkkəb bir prosesdir. Çünki onlar kifayət qədər sıx, aşağı trümlarda, aşağı palubada yerləşən bir rezervuarlardır və qeyd etdiyim kimi Suraxanı gəmisi də tanker olduğu üçün onun muzeyə çevrilməsi prosesi böyük əmək tələb edirdi. Qeyd edim ki, Suraxanı gəmisi üç adalı bir gəmidir. Yəni, gəminin dənizçilərin dili ilə desək, karması, orta tikilisi və burun hissəsi mövcuddur və bu da imkan verir ki, ekspozisiya zallarının sayını genişləndirək və hazırda Suraxanı gəmisində 10 ekspozisiya zalı mövcuddur ki, bu da ekskursiyamızı böyük və daha da maraqlı etməyə imkan verir. Bu zallarda nələr nümayiş olur? Mütləq hamısı haqqında danışacaq, amma mən bir məsələdə maraqlı gəldi ki, niyə Suraxanı adı qoyulub? Bəli, Suraxanı Gəmi Muzeyi ünvanımız haqqında deyim, Dəniz Kənarı Milli Parkda, Su İdman Sarayının yaxınlığında yerləşir. Yəni Suraxanda deyil? Xeyr, Suraxanda deyil. Amma Suraxanı adı hələ Sovet dövründən bu gəmi Suraxanı adlanırdı. Qeyd edim ki, yəqin ki, o dövrdə bizim ehtimallara görə, bizim araşdırmalara görə o dövrdə Suraxanın adının qoyulmasının əsas səbəbi
Suraxanının bu ərazinin neftlə bağlı olmasıdır. Yəni atəşkəh məbədi də bildiyiniz kimi orada yerləşir. Yəqin ki bununla bağlıdır və o dövrdən müasirliyimizə qədər bu adından gəlib və Suraxanı elə Suraxanı olaraq gəm muzey kimi fəaliyyətini davam etdirməyə qərar almışdır. Demək olar ki bu bizdə indi ən böyük gəmidir? Xeyr. Öz dövrü üçün ən böyük gəmilərdən hesab olunur. Suraxanı gəmisinin uzunluğu 123.5 metrdir. Dead weight-i, yəni tutumu, su basımı 6520 tondur. Eni isə 16 metrdir. Əlbəttə ki, hazırda Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinin dəniz nəqliyyatı donanması, Xəzər Dəniz Neft donanması tərkibi genişlənir, müasir gəmilər alınır. Bu yaxınlarda Ropax tipli gəmi Bərəz Zərif Əliyev gəmisinin açılış mərasimini hər kəs izlədi. Onlar daha nəhəng, daha böyük, daha müasirdir. Suraxanı gəmisi isə öz dövrü üçün ən müasir və böyük gəmilərdən hesab olunurdu və Xəzər Dəniz Gəmçiliyinin donanmasında yaşına görə ən qədim, ən köhnə gəmi idi və bunun üçün də gəminin muzeyə çevrilməsi qərarı qəbul edilmiş. Həmin tarixi kimsə görmək istəyirsə, mütləq yəqin ki, gəlib bu Əlbəttə. Muzeydə də olmalıdır. Biz bugün Suraxanı Gəmi Muzeyindən danışırıq. Sizin fikirləriniz də çox maraqlıdır. Olmuşsunuzsa bizə zəng edə bilərsiniz. Telefon nömrəmiz 012-404-1122. Danışmaq alınmırsa, yaza da bilərsiniz. WhatsApp nömrəmiz 070-412-90-94. Nərmin Aşurzadə ilə günün birinci yarısındasınız. Mən sizin istərdim ki, Tural, zallardan danışasınız. Dediniz, 10 zal var və orada nələr nümayiş olunur? Bəli, Suraxanı gəmisinin layihə haqqında da bir iki məlumat verim. Bu həm də bir ekoloji layihədir. Yəni, nə demək istəyirdim? Suraxanı gəmisini revitalizasiya layihəsi kimi də qəbul etmək olar. Yəni, re yenidən, vita həyat, yəni yenidən həyata qayıdış kimi. Əslində, Suraxanı gəmisi təmizləyici stansiya qismində istismar olunanda onun türümlarında, yəni rezervuarlarında neft və neft məhsulları saxlanılırdı və belə gəminin utilizasiya olunması biraz ekoloji baxımdan da problemlər yaşada bilərdi və gəmi revitalizasiya olunaraq, yenidən həyata qaytarılaraq yaşıl bir zonaya çevrilmişdi. Bu həm də ASKO-nun ekologiyanın qorunması və yaşıl layihələri istiqamətində atdığı addımlarından biridir. Suraxanı Gəmi Muzeyinin zallarına gəlincə qeyd etdim ki, Suraxanı gəmisində 10 ekspozisiya zalı mövcuddur. Bu zallar öz spesifikasına, gəmiçilik sahəsinə görə dəyişir. Zallar ahəngdar formada bir-birlərini tamamlayırlar. Məsələn, birinci zal bizdə qarşılama zalıdır. Burada Suraxanı gəmisinin əski heyəti, yəni qabaqlar belə bir gəmini idarə etmək üçün 33 heyət üzvü tələb olunurdu. Onlardan gəmi kapitanı, baş köməkçisi, radist, bosman və baş mexanik insanları salamlayır və gəmi haqqında ümumi məlumat verir, interaktiv formada. Yəni, gəmiyə daxil olursan və sənin kapitan qarşılayır. Bəli, bəli. Xüsusi monitorlar vasitəsilə sizi kapitan qarşılayır, salamlayır, izah eləyir ki, gəmidə təhlükəsizlik qaydaları necə olmalıdır, gəmidə sizi nələr gözləyir, hansı qayda və daxili qaydalara əməl etməlisiniz və s. Və eyni zamanda bu zalda siz gəmiçilik sahəsində fərdi təhlükəsizlik və kollektiv təhlükəsizlik vasitələri ilə də tanış ola bilirsiniz. Xilas edici sal, onun açıq və şişirdilmiş forması. Bir şey qeyd edim ki, Suraxanı gəmi muzeyinin unikallığı da odur ki, muzeylərdə ənənəvi üsulla təqdim olunan məlumatlarla yanaşı, yəni bunlar infopanellərdir, etiketajlardır, bələdçə ekskursiya mətnidir, və s. audiogidlərdir. Eyni zamanda biz interaktiv oyunlar, simulatorlar istifadə edirik ki, çətin prosesləri ziyarətçilərimiz qısa müddət ərzində anlaya bilsinlər. Məsələn, xilasedici sal sərgilənir birinci zalda və o salın daxilində monitor yerləşdirilir. Əslində, əlbəttə ki, elə bir monitor mövcud olmur. O monitor vasitəsilə ziyarətçilərimiz sal necə açılır, necə istifadə olunur, hansı şəraitdə dənizçilərimiz qəza şəraitində
dənizdə sağ qalmaq üçün salda nələri etməli olduqlarını ziyarətçilər qısa müddət ərzində öyrənə bilirlər. Yəni əslində bütün bu prosesi öyrənmək üçün bizim Azərbaycan Dövlət Dəniz Akademiyasının tələbələri illərlə vaxt sərf edirlər, amma bizim ekskursiyamız 90 dəqiqə müddətində davam edir və biz bu müddət ərzində çalışırıq ki, maksimum dərəcədə çox informasiya ötürə bilək. Ondan sonra birinci zaldan sonra ziyarətçilərimiz enirlər trümlara, yəni aşağı paluba adlandırdığımız əraziyə və burada daha maraqlı onları əyləncə və ekskursiya qarşılayır. Məsələn, ikinci zalımız lövbəri qaldırın zalıdır. Bu lövbəri qaldırın zalında biz lövbər zonasını görürük. Yəni lövbər zənciri necə enir, necə qalxır, hansı taktlarla enir və bunlar həm də animasiya formasında təqdim olunur. Eyni zamanda burada ziyarətçilərimiz dəniz uzillarından tanış ola bilirlər. Rif uzili, səkkizvari uzillar. Bildiyiniz kimi dəniz uzilları, yəni dəniz düyünləri daha doğrusu hər kəs tərəfindən tanınan bir düyünlərdir və tarixi 5000 ilə qədər gedir çıxır. Yüzlərlə onun növü var və infopanellər vasitəsilə ziyarətçilərimiz özləri bu düyünləri bağlaya bilirlər, knixtlərə düyün vura bilirlər və s. və ilaxır. Eyni zamanda bu ikinci zalımızda yanalma oyunu sərgilənir. Qeyd edim ki, Suraxanı Gəmi Muzeyində sərgilənən, yəni mövcud bütün interaktiv oyunlar yerli mütəxəssislər tərəfindən məhz Suraxanı Gəmi Muzeyi üçün yaradılmışdı. Yəni istər onun soft tərəfi, istər hardware tərəfi, hamısı Suraxanı Gəmi Muzeyi üçün yaradılmışdır və yanalma oyunu vasitəsilə 3 oyunçu eyni zamanda Suraxanı Gəmi Muzeyini, daha doğrusu tankeri yanalmalıdırlar körpüyə. Xüsusi botlar vasitəsilə. Bu bir interaktiv oyundur. Yəni uşaqlar bu çətin prosesi qısa müddət ərzində özləri icra edirlər və başa düşürlər ki, gəmini necə yanaldıra bilərik. Biz başa düşürəm ki, özləri gəmini kənara çəkirlər. Xüsusi manipulyatordur. 3 postu var və 3 oyunçu dayanır. Eyni zamanda düymələri sıxırlar və hər ziyarətçinin öz qayığı olur. Maraqlıdır. Bəli, o qayıqlar vasitəsilə siz gəmini yan aldırmalısınız onun körpüsünə və körpüdə bağlanmalıdır. Yalnız belə halda siz oyunu uğurla bitirə bilirsiniz. Bu neçə yaşından yuxarı insanlar üçündür? Ümumiyyətlə, mən sizə qeyd edim ki, 5 yaşından yuxarı insanlar bizi ziyarət edirlər. Bugünə qədər 50 mindən çox ziyarətçi gəlib Suraxanı Gəmi Muzeyinə. Bir ildir ki, fəaliyyət göstərir. Biz mayın 10-unda 1 yaşımızı qeyd etdik. Bu ortalama günə 250-300 nəfər deməkdir. Yəni, bəs eyni anda neçə nəfər qarşılaya bilər muzey? Belə deyək, bizim 10 zalımız var. Hər zalda 25 nəfər qəbul etmək imkanımız var. Eyni anda 200-250 nəfər biz qəbul edə bilirik. Bizim ümumilikdə gündə 24 ekskursiyamız olur. Bunun bəlli vaxtları var. Suraxanı shipmuseum.az saytında ziyarəti planlaşdır bölməsindən bizim ziyarətçilərimiz onlayn bilet əldə edə bilərlər. Eyni zamanda bizim kassalarımızdan da bilet əldə etmək mümkündür. Və həmin saatlarda biz ziyarətçiləri qəbul edirik. 15 dəqiqədən bir ekskursiyalarımız başlayır. Mən əminəm ki, indi kimsə düşünür ki, görəsən biletin qiyməti neçədir? Biletin qiymətləri münasibdir. Bizdə böyüklər üçün fərdi biletlərin qiyməti 5 manatdır. Şagird, uşaqlar, tələbələr üçün 2 manatdır. Qrup şəklində gələn böyüklər üçün, yəni qrup deyəndə biz 8 və 8 nəfərdən yuxarı nəzərdə tuturuq, 3 manat təşkil edir. Şəhid ailələri, Qarabağ qaziləri, veteran dənizçilərimiz üçün giriş tam ödənişsizdir. Suraxanı Gəmi Muzeyinin fəaliyyətindən danışırıq. Suallarınız yaransa bizə zəng edə bilərsiniz. Telefon nömrəmiz 0. Alınmırsa yaza da bilərsiniz. WhatsApp nömrəmiz 070 412 90 94. Suraxanı Gəmi Muzeyinin direktoru Tural İbrahimov bugün studiyamızda qonaqdır və Tural, sizə bir sualım da var. Məsələn, ən çox maraq görən zalınız hansı olur? Kim gələndə, onu görəndə daha doğrusu təəccüblənirlər insanlar? Ola bilər təvəzzükarlıqdan uzaq olsun, amma bizim bütün zallarımız çox maraqlıdır. Yəni, bu yalnız söz üçün deyilən bir ifadə deyil. Suraxanı Gəmi Muzeyi keçmişlə gələcək arasında bir körpü rolunu oynayır. Yəni, bizim zallarımızda istər nadir qədim eksponatlar sərgilənməkdədir.
istərsə də texnoloji yenilikləri görmək mümkündür. Virtual reallıq sistemləri burada tətbiq olunur. Yəni virtual reallıq eynəkləri taxmaqla ziyarətçilərimiz maşın şöbəsində 60-cı illərə geri dönüş edə bilərlər və orada bütün prosesləri öz gözləri ilə izləyə bilərlər. Eyni zamanda bizdə qeyd etdiyim kimi müxtəlif interaktiv oyunlar var. Gəmiçiliyin ən spesifik, ən çətin sahələri olan gəmini idarə etmə, yəni gəmi körpüsü, yan alma əməliyyatı, neft tankerlərinə, tanklara neftin doldurulması, bu kimi əməliyyatları izah etmək üçün biz onları oyun formasına salmışıq və insanlar oyun formasında onlarla tanış olurlar. Yəni, müasir muzey deyəndə məsələ belə yer nəzərdə tutulur. Bəli, biz əslində Suraxanı Gəmi Muzeyi yaradılarkən Hollandiya, İngiltərə, Türkiyə kimi qədim ənənələrə malik olan ölkələrin təcrübəsini öyrənmişik. ASCO komandası əlbəttə ki, bütün bu məsələləri araşdırıb və işçi qrup qarşısında bu vəzifələr dayanmışdı. Mən düşünürəm ki, Suraxanı Gəmi Muzeyi dünyada müasir muzeylərindən sırasındadır. Eyni zamanda Suraxanı Gəmi Muzeyi Azərbaycanda ilk texniki muzeydir. Yəni, texniki deyəndə nəyə nəzərdə tuturam? Burada sərgilənən eksponatlar, ümumiyyətlə ekspozisiya texniki elmlərə daha çox aiddir. Yəni, məsələn, siz sual verdiniz ki, hansı zal daha maraqlıdır? Mən öz fikrimi deyim, mənim ən xoşladığım zal, indi ziyarətçilərimiz üçün başqası ola bilər. Ən sevdiyim zal navigasiya və kommunikasiya zalıdır. Zal iki hissədən ibarətdir. Zalın birinci hissəsi Suraxanının gəmisinin mirvarisi hesab olunur. Yəni, burada bütün dünyadan toplanmış ən nadir navigasiya və kommunikasiya eksponatları sərgilənməkdədir. Məsələn, Davis kvadrantı. Davis kvadrantı bir çox ziyarətçilərimiz üçün bu ad heç bir şey demir. Çünki sırf dənizçiliyə və gəmiçiliyə aid olan bir navigasiya alətidir. Amma qeyd edim ki, dünyada cəmi 2 ədəd bu navigasiya aləti var. Biri İngiltərədədir, biri isə Suraxanı Gəmi Muzeyində alət 1740-cı ilə aiddir. Qırmızı ağaçdan və fil sümüyündən hazırlanıb və hətta Avstraliyanı aşkar edən dənizçi qrupu, yəni James Cook'un qrupu bu alətlərdən istifadə edirdi, Davis kvadrantından istifadə edirdi. Yəni bizdə bunların sayı çoxdur, 3000-dən artıq bizim eksponat mövcuddur. Bizdə 18-ci əsrin əvvəllərinə aid xronometrlər, barometrlər və s. var və bu da bizi həm də unikal texniki muzey etmiş olur. Dinləyicilərdən biri yazır ki, muzeydə xeyli sayda bayraqlar da var. Bəli. Söhbət hansı bayraqlardan gedir? Söhbət dəniz siqnal bayraqlarından gedir və bu da navigasiya və kommunikasiya zalındadır. Siz zala daxil olanda zalın mərkəzində navigasiya masası var. Navigasiya masasının üzərində animasiya formasının interaktiv formada Xəzər dənizində bütün navigasiya prosesləri əks olunub. Eyni zamanda onun üzərində ulduz səması var. Hansı ki, ulduzların düzülüşü məhz 1918-ci il 28 may Xalq Cumhuriyyətinin yaranması tarixində ulduzların düzülüşü Xəzər üzərində məhz bu cür olmuşdur. Ətrafında isə siz siqnal bayraqlarını görürsünüz. Siqnal bayraqları gəmiçilikdə hansısa da bir mesajı və yaxud əlifbada bir hərfi ifadə etmək üçün istifadə olunur. Bu həm də bir Morza kodunun bir variantıdır. Eyni zamanda biz burada dəniz bayrağı interaktivi yaratmışıq. Yəni hər bir bayraq bir hərfdir və bizim ziyarətçilərimiz həmin bayraqları xüsusi lazer altına yerləşdirməklə öz adlarını yazırlar, hansısa mesaj yollurlar və bununla da ziyarətçilər başa düşürlər ki, dəniz siqnal bayraqları vasitəsilə dumanlı havada və yaxud görünüş zəif olan havada necə bayraqlardan, bəli, bayraqlardan istifadə etmək olar. Çox maraqlıdır həqiqətən. Bütün bu dediyiniz məsələləri etmək üçün həqiqətən yaxşı komandaya ehtiyacınız var. Məsələn ki, nə qədər əməkdaşınız var? Bəli, əlbəttə ki, Suraxanı Gəmi Muzeyində peşəkar komanda kollektiv işləyir. Suraxanı Gəmi Muzeyinin kollektivi iki şöbədən ibarətdir. Bu, gəmi heyətidir. Yəni, gəmi heyəti deyərkən bizdə real vaxtı ilə gəmi hələ üzərkən
onun mövcud kapitanı hazırda da bizdə kapitan vəzifəsində çalışır. Wow, maraqlıdır. Bəli, Qasım müəllim və o bizim ziyarətçilərimizi qarşılayır. Hətta gəmi jurnalı deyilən bir jurnal var hansında ki, gəmidə hər saat və saat bütün proseslər öz əksini tapır. O ziyarətçilərə öz köhnə jurnallarını belə göstərir. Lazım gəldikdə bizim gənc az yaşlı hətta ziyarətçilərimizlə öz maraqlı əhvalatlarını danışır. Suraxanı gəmisində vaxtıyla gəmi olanda baş köməkçidir. Onun baş köməkçisi baş mexanik və elektromexanik. Və bizim matroslarımız var. Real matroslar hansı ki artıq təcrübəli dənizçidirlər. Bəziləri 10 illiklərdir ki gəmiçilik sahəsində çalışırlar. Və bizim ekspozisiya bölümümüz var. Ekspozisiya bölümümüzə bizə daxildir əlbəttə ki bələdçilərimiz. Bizim bələdçilərimiz daima müxtəlif növ treninglər keçirlər. İstər yerli, istərsə də xarici trenerlər vasitəsilə öz peşələrini təkmilləşdirirlər. Və əlbəttə ki administrativ komandamız da var. Bunlar koordinatordur. Bizim ekskursiyalarımızı koordinasiya edən şəxsdir. Qeyd edim ki Suraxanı Gəmi Muzeyi həm də öz tur paketlərini də təklif edir. Siz bilirsiniz ki Gəmi Muzeyin tərkibində tanker restoran da fəaliyyət göstərir və biz paket olaraq ziyarətçilərimizə həm ekskursiya, həm restoranda nahar yeməyi də təklif edirik və bu da ziyarətçilərimizin marağına səbəb olur. Bəs təhlükəsizlik qaydalarını necə qoruyursunuz ki, hər şey yaxşı olsun? Bəli. Ümumiyyətlə Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi ASKO sloganı safety first, yəni təhlükəsizlik öncə təhlükəsizlikdir. Yəni istənilən bizim gəmilərimizdə təhlükəsizlik ən prioritet məsələlərdən biridir. O cümlədən Xəzər Dəniz Neft Donanmasının balansında olan Suraxanı Gəmi Muzeyində bizim bəlli təhlükəsizlik qaydalarımız var. İstər muzeyin təhlükəsizlik qaydaları, istərsə də gəminin təhlükəsizlik qaydaları və ziyarətçilər muzeyə daxil olarkən onlara təlimat keçirilir və ekskursiyadan öncə 10 dəqiqə müddətində hər bir ziyarətçiyə bələdçi tərəfindən təlimat verilir. Eyni zamanda bizdə gözləmə zonaları var. Biz onları kofe zonaları adlandırırıq və orada xüsusi monitorlar vasitəsilə 3 dildə təhlükəsizlik qaydalarımız translasiya olunur və anons şəkilində bizim ziyarətçilərə məlumat verilir. Bundan əlavə bizdə mühafizə sistemi də qurulmuşdur. İstər təhlükəsizlik kameraları vasitəsilə, istərsə də real, yəni canlı mühafizəçilər vasitəsilə və bütün ekskursiyalarımızı mühafizəçilər müşahidə edir. Qeyd edim ki, Suraxanı Gəmi Muzeyində bələdçisiz ekskursiyalar olmur, keçirilmir. Hər bir ekskursiya yalnız bələdçinin müşahidəti ilə aparılır. Yəni təhlükəsizliyə bələdçi, mühafizəçi və koordinator nəzarət edir. Bu bir il ərzində sizə gələn ziyarətçilərin sayı qanə edir sizi. Maraq nə qədərdir? Mən qeyd edim ki, Suraxanı Gəmi Muzeyi ötən ilin mayın 10-unda açılarkən Azərbaycan da pandemiyanın fəsadlarına mübarizə aparırdı. Bəlli karantin qaydaları mövcud idi və biz ekspozisiya zallarımıza 10 nəfərdən artıq şəxsi buraxmırdıq. İndi isə əlbəttə ki, COVID pasport əsasında muzeyə daxil olurlar. Qeyd edim ki, buna baxmayaraq muzeyimizə 50 mindən artıq çox ziyarətçi gəlib. Biz ayda təxminən 20-21 gün işləyirik. Bazar günləri, istirahat günlərini hesablamasaq və ortalama gün ərzində 250-300 nəfər ziyarətçi deməkdir bu. Və mən düşünürəm ki, bəli bizi qan edir. Bu qədər sayda ziyarətçi biz Suraxanı Gəmi Muzeyi ziyarət edənləri digər muzeylərlə, yerli, xarici muzeylərlə müqayisə edirik və o qənaətə gəlmişik ki, Suraxanı Gəmisi Azərbaycanda ən çox ziyarət olunan muzeylərdən biridir. Tək həmişə belə olsun. Çox sağ olun. Mən istəyirəm bir daha vurğulayaq ki, məsələn, kimsə bilet alıb gəlmək istəyirsə, bilet satışı necə həyata keçirilir? Üç üsulla həyata keçirilir bizdə bilet satışı. Birinci növbədə iTicket az saytı vasitəsilə siz daxil ola bilərsiniz. İstədiyiniz seansı seçə bilərsiniz, yəni istənilən vaxtı seçə bilərsiniz. Ona uyğun bilet alırsınız və 5 dəqiqə seansa qalmış siz yaxınlaşırsınız kassadan kassirə həmin online
biletlerinizi təqdim edirsiniz və ekskursiyaya daxil olsunuz. Ekskursiyalarımız 3 dildə həyata keçirilir, Azərbaycan, Rus və İngiliz dillərində. İkinci üsul, siz birbaşa fiziki olaraq kassada yaxınlaşa bilərsiniz Suraxanı Gəmi Muzeyinin önündəki və oradan əldə edə bilərsiniz. Eyni zamanda bizim biletlərimiz müxtəlif mollarda da satılır, iTicket'in köşklərində də satılır, şəhər ərazisində də o biletləri əldə etmək mümkündür. Tural, sizin muzey necə maliyyələşir? Dövlət hesabına yoxsa bilet satışlarından əldə edilən gəlirlər? Suraxanı Gəmi Muzeyi Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinin Xəzər Dəniz Neft Donanmasının balansındadır və bilet və suvenir satışından əldə olunan bütün gəlir əlbəttə ki Xəzər Dəniz Gəmiçiliyinin balansına köçürülür. Muzeydə də suvenir də satılır. Bəli, suvenir mağazamızda mövcuddur və istər bizim maaş fondumuz, istər muzeyin amortizasiyası üçün tələb olunan bütün məsələlər Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinin çilik tərəfindən həll edilir. Bir nəfər də soruşur ki, Gəmi Muzeyinin gələcəkdə böyüdülməsi nəzərdə tutulur? Yəqin olub istəyir artıq daha da genişlənsin. Suraxanı Gəmi Muzeyinin böyüdülməsi, fiziki böyüdülməsi əfsar olsun ki, mümkün deyil. Bu bir gəmidir, tankerdir. Amma biz... Peki ikincisi nəzərdə tutur? İkinci amma... gəmi... Ola bilsin, amma ekspozisiya, yəni re-ekspozisiya prosesi bizdə dayanmadan davam edir. Belə ki, bizim 3-cü zalımızda, Xəzərin Ruhu zalında Azərbaycanda unikal 360 dərəcəli kinoteatr, mini kinoteatr var. Yəni, burada 6 proyektor vasitəsilə biz 360 dərəcədə kontent təqdim edirik bizim qonaqlara, ziyarətçilərə və 7 dəqiqə ərzində ziyarətçilərimiz Azərbaycandakı dənizçilik tarixi və ümumiyyətlə Azərbaycanın tarixi ilə tanış olurlar. Məsələn, 44 günlük vətən müharibəsində şanlı qələbəmizdən sonra biz o həmin video kontenti yeniləyirik hazırda və ora 2-ci Qarabağ müharibəsi, vətən müharibəsindəki şanlı qələbəmizə həsr olunan hissə əlavə olunacaq. Eyni zamanda bundan öncə qeyd etdiyim oyunlar, yan alma oyunu, neftin doldurulması oyunu, Morze kodu oyunu, bunlar da daim yenilənir. Yeni eksponatlar gəlir, yeni ekspozisiyalar yaradılır. Yəni Suraxanı Gəmi Muzeyinə bir dəfə gələn insan növbəti aylarda bir də gəlsə, yeni maraqlı yeniliklərlə qarşılaşa biləcək. Yəni, buyurun, bir neçə dəfə gəlin muzeyimizə. İl ərzində bir neçə dəfə ziyarət etmək olar. Bəli. Sonda istəyirəm ki, muzey haqqında bəlkə vacib nəsə qaldı. Mən soruşmadım, onu vurğulayasınız. Aha. Mən qeyd edim ki, bizdə muzeyimizdə maraqlı interaktiv oyunlar və simulatorlar var. Bizim navigasiya zalımızda həmçinin Azərbaycan Dövlət Dəniz Akademiyasının təlim tədris mərkəzi tərəfindən gənc dənizçiləri təlimləndirmək üçün istifadə olunan simulator da sərgilənir. Bu simulatorlar gəmi körpüsünü birə-bir təkrarlamış olur və istənilən su hövzəsini, Baltik dənizi, Xəzər dənizi, Aralıq dənizini seçməklə real gəmini real üslublarla bizim ziyarətçilər idarə edə bilir. Eyni zamanda Suraxanı gəmisinin çox maraqlı kolleksiyaları da var. Bunlardan biri də gəmi maketləri kolleksiyalarıdır. Bəlkə də dünyada unikal olan 5 metrlik, 6 metrlik gəmi maketləri var ki, OSL Gonkong dünyanın ən böyük konteyner daşıyan gəmisi, Harmony of the Seas. Titanic'in maketi yoxdur sizdə? Əfsuslar olsun ki, Titanic'in maketi yoxdur, amma Harmony of the Seas dünyanın ən böyük cruise lineri gəmi maketi mövcuddur. Burada qeyd edim ki, bütün gəmi maketlərinin, bütün eksponatların önündə info köşklər dayanır. Yəni, biz etik muzeylərdə bir 10 illiklər öncə yalnız etiketajlar vasitəsilə məlumat əldə edirdik və yaxud bələdçi məlumat verirdi. Bizdə info köşklər vasitəsilə, müasir touchscreenlər vasitəsilə siz hər bir eksponatın iş spesifikasına necə istifadə olunurdu, hansı materiallardan hazırlanıb, onlar hansı ilə, hansı dövrə, hansı ərazidə istehsal olunub, bu kimi məlumatları əldə etmək mümkündür. Eyni zamanda qeyd edim ki, Suraxanı Gəmi Muzeyinin
unikal zallarından da biri neft daşıması zallarıdır. Burada neft divarı instalasiyası mövcuddur və orada Abşeronda, Bakıda neft hasilatı tarixi öz əksini tapmışdır. Siz bilirsiniz ki, Xəzər dənizi həm də ilklər dənizidir. Dünyada ilk tanker Zarastır Xəzərdə üzüb, ilk dizel mühərrikli tanker Vandal Xəzərdə üzüb və Suraxanı dünyada ilk tanker muzeyin Xəzərdə də olması məncə bir təsadüf deyil, bir tarixi zərurətdir. Bizim bugün Suraxanı Gəm Muzeyi haqqında danışmağımız da təsadüfü deyil. Düşünürəm ki, mütləq hər kəs orada olmalıdır və oranı görməlidir. Həm söhbətim isə həmin muzeyin direktoru Tural İbrahimov oldu. Gəldiyinizə görə təşəkkür edirəm Tural bir daha. Çox sağ olun dəvətiniz. Çox maraqlı oldu sizinlə ünsiyyətdə olmaq. Əminəm ki, gəmini gəzmək də ən az bu qədər maraqlı olacaq. Əlbəttə, buyurun gəlin. Bu saatlıq bizdən bu qədər, yenidən eşidilmək ümidi ilə özünüzdə müğayət olun.